Mesela kızdırma demişim, ben kızdırmaya uygun bir resept diyeceğim. Aha. 37-5-37-7'ler için 38 ve yukarılar günlerle devam edenler mutlaka hekime müracaat edilmelidir. Ki niye kalkır? Ama bildiğimiz sade virüs infeksiyaları zamanı qara gendalaşın meyvesi ve cöke. Her hastanın bir kuruya kaşığı götürün. Qara gendalaş meyvesi de Azerbaycan'da bitir, cöke de. Cökenin yarpağı da çiçeği de, fark etmez. Her hastanın bir kuruya kaşığı götürün. Bir stakan kaynar suda dəmliyin. Gündə 2 dəfə yeməkdən əvvəl istifadə edir. Hətta 12 yaşdan yuxarı insanlar gündə 3-4 dəfə istifadə edə bilərlər. Qızdırmanı salacaq. Tər qovucu xüsusiyyəti var. Halsızlığı götürəcək. Hətta o dəmləmə içilməmişdən öncə üzərinə bal da əlavə edə bilərsiniz. Qaynayanda yox. Çünki balın tərkibini itirmək olmaz. İçilən zaman artıq bədən temperaturunda istifadə etmək olar.